Epilepsiyadan əziyyət çəkən ikinci qrup əlili Cəmilə Arzumanovanın şikayətini verilişimizdə işıqlandırmışdıq. Xatırladaq ki, Bakı şəhəri Sabunçu rayonu Pirşağı qəsəbəsi lokomotiv düşərgəsində artıq 18 ildir ki, tək tənha yaşayan 56 yaşlı Cəmilə xanım pensiyasından məhrum edildiyindən şikayətçi idi. Belə ki, 2006-cı ildən xəstəliyinə görə pensiya alan Cəmilə Arzumanova 4 aydır ki, pensiyasından məhrum edildiyini deyirdi. Epilepsiya xəstəliyindən əziyyət çəkən Cəmilə Arzumanova heç arada işləmədiyindən ikinci qrup əlillik dərəcəsinə görə aldığı pensiyadan asılı olduğunu da vurğulamışdı. 5 il elə bir üçüncü qrup olmuşam. 10 ildir ikinci qrupam. İndi 10 ilim tamam olanda dedilər mənə ki, getkinlə həkimlə keç, mən də 11 nömrəli şəhər poliklinikasına keçirəm, Elmira İbrahimovadır həkimim. Gedib onu da keçdim, 88-i yolladılar. Elə o ilə də 4 ayda kesiblər. Kiraya pul verə bilmirəm, ərzaq ala bilmirəm. Deyir, get xəstəxanada ya. Deyirəm, ver mənə göndəriş, gedim. Göndəriş verir, gedirəm, xəstəxanada da yer yoxdur. İndi mən nə etməliyəm? Cəmilə Arzumanovanın müraciəti ilə bağlı sualımızı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova cavablandırdı. Gülnar xanım bildirdi ki, Arzumanova Cəmilə Əhliman qızına məxsus səhiyyə müəssisəsi tərəfindən e-sistemə daxil edilən forma 88-ə əsasən 12 fevral 2021-ci il tarixində imtina cavabı verilib. Belə ki, şəxsin əsas diaqnozu ilə bağlı stasionar müalicəsi sonuncu dəfə 2010-cu ilə aiddir. Son 11 ildə vətəndaş xəstəliyi ilə əlaqədar ümumiyyətlə heç bir stasionar müalicə almayıb. Bundan əlavə Cəmilə Arzumanovanın göndərişində əsas diaqnozu üzvi mənşəli şəxsiyyət pozğunluğu, epilepsiya, qıc olma tutmaları və şəxsiyyət dəyişkənliyi qeyd edilsə də şəxsin 2020-ci ilə qədər sosial-ictimai işlərdə çalışdığı müəyyən edilib ki, bu da əsas diaqnozla ziddiyyət təşkil edən məqamdır. Cəmilə Arzumanovanın əsas diaqnozunun dəqiqləşdirilməsi üçün onun ixtisaslaşmış tibb müəssisəsində müayinə və müalicəsi məsləhət görülür. Bundan sonra vətəndaş əlilliyin müəyyən olunması ilə bağlı yenidən rəsmi qaydada müraciət edə bilər. Odur ki, Cəmilə xanım ən azı ixtisaslaşmış müəssisədə müayinə olunub rəy almalıdır. Çünki bu diaqnoz sosial-ictimai işlərdə işləməyə imkan verməyən diaqnozdur.